Qoç, ehtiyatlı olun. Təəssüf ki, bugün çoxlu xoşa gəlməz hadisələr gətirəcək. Bürcün bir çox nümayəndələrinin səhhəti körlanacaq və bu yüzdən də planlaşdırılan işləri təxirə salacaqlar. Şəxsi münasibətlərdəki gərginlik artacaq. Bir sözlə, bugün sizin üçün dəyərli olan kəslərlə anlaşmaq çətin olacaq. Buğa, mədəni əyləncə mərkəzlərini ziyarət etmək üçün yaxşı gündür. Yeni təəssüratlar sizi sevindirəcək və yaradıcılığınıza müsbət təsir göstərəcək. Bugün sizi ziyarət edən ideyalardan öz maraqlarınız çərçivəsində istifadə edə bilərsiniz. Bugün həmçinin qohumları da ziyarət edə bilərsiniz. Böyük alış-veriş üçün münasib gündür. Əkizlər, gün sizdən hərəkətə keçməyinizi tələb edəcək. Amma görünür özünüzü bu məsələdə mübarizəyə hazırlaya bilmirsiniz. Təşkilatçılıq işi ilə məşğul olmağınız məsləhət görülmür. Gün uzun müddətli planlaşdırmaya, sövdələşmə imzalamağa yaramır. Xərçəng, sizin üçün gün asan olmayacaq. Siz istəməsəniz belə qaynar hadisələrin mərkəzində olacaqsınız. Yaxınlarla aranızda fikir ayrılığı olacaq. Problemlərinizin olmadığını nümayiş etdirməyə çalışmayın. Baş verənləri müzakirə etsəniz, vəziyyətdən çıxış yolunu tapa bilərsiniz. Şir, çətin gündür. Etiraf etməlisiniz ki, imkanlarınızı düzgün dəyərləndirməmisiniz. Çoxdan tanıdıqlarınıza etibar edin, xüsusən dəfələrlə sizin etimadınızı doğruldanlara. Yeni tanışlarla isə ehtiyatlı olun. Onlar verdikləri boş vədlərlə sizi azdıra bilərlər. Bugün əlinizə götürdüyünüz işi tamamlamağınız məsləhətdir. Yeni səhvlərə yol verməmək üçün fikrinizi cəmləyin. Qız, adi gün deyil, yəni təhlükə istisna olunmur. Qısası, xoşa gəlməz hallardan uzaq durmaq şansınız olacaq. Günün ikinci yarısında ciddi məsrəflərin olacağı gözlənilir. Ən pisi isə budur ki, xərclədiyiniz məbləğin çox hissəsi mənasız yerə gedəcək. Maddi vəziyyətinizin bir neçə günə bərpa olunacağını nəzərə alaraq qənaətçil olsanız yaxşı olar. Tərəzi, gün bir sıra negatif emosiyalar gətirəcək. Bu yüzdən də özünüzə nəzakəti itirəcəksiniz. Böyük ehtimalla ən yaxın adamlarınızla mübahisə edəcəksiniz. Yaxşı olar ki, fitnələrə uymayasınız. Bugün yaşlılarla müqayisədə özünüzdən kiçik olanlarla daha asanlıqla dil tapacaqsınız. Əqrəb, çətinliklərdən qorxmayın. Bugün çətinliyiniz çox olacaq, amma siz hamısının öhdəsindən gələcəksiniz. Ulduzlar məsləhət görür ki, spirtli içkilərdən uzaq durun. Digər tərəfdən, soyuq dəymədən xəstələnəcəyiniz bildirilir. Profilaktik müalicələrə başlamağınız məsləhətdir. Qənaətçil olun, xüsusən də günün ikinci yarısında planlaşdırmadığınız məsrəflərdə uzaq durun. Oxatan, bugün kifayət qədər probleminiz çıxacaq. Əgər nikbinliyinizi qorsanız, axşama doğru negativ halların izi belə qalmayacaq. Bugünə mağazaları gəzməyi planlaşdırırsınızsa, onda parlaq və qeyri-adi mallara diqqət yetirin. Oğlaq, sizi uğurlu gün gözləyir. Günün birinci yarısı planlaşdırılan qələbəni gözləmə zamanıdır. Siz istədiyinizə nail olmaqla yanaşı, zəhmətinizin də hədər getmədiyinə sevinəcəksiniz. Günün ikinci yarısında sizi çoxlu sürprizlər gözləyir. Ailə münasibətlərini möhkəmləndirmək üçün bugününüzdən faydalanın. Dolça, sizi çoxdan bəri narahat edən suallara cavab tapacaqsınız. Dostlarla, qohumlarla ünsiyyətdə olarkən səmimi olun. Onda sizin hərəkətlərinizi layiqincə qiymətləndirəcəklər. Gün mədəni istirahət üçün əlverişlidir. Teatr və ya konsertə getsəniz, oradan yaxşı təəssüratla ayrılacaqsınız. Balıqlar, gün məhsuldar olacağını vəd edir deyə nə məşğuliyyət tapsanız, düzgün hərəkət etmiş olacaqsınız. Yeniliyi tez öyrənirsiniz, başqalarının təcrübəsindən bəhrələnəcəksiniz. Mənzilinizdə dəyişikliklər edə bilərsiniz. Bu sizin üçün gözlənilməz əyləncəli ev işi olacaq.